Kanada dünyanın hər yerindən imigranları qəbul edir və onlara yeni həyata başlamaqda kömək olur. Bura iş tapmaq da daxildir. İmigranlar işləməklə yeni ölkələrinə töhfə vermiş olurlar. Bu videoda sizə Kanadada iş tapmaq və məskunlaşma barədə məlumat verəcəyik. Planlaşdırma və əzmkarlıq iş tapmaq üçün mühümdür. Kanadada həddən artıq iş imkanları mövcuddur, lakin iş tapmaq çətin görünə bilər. Çox ki man ki iş axtarma prosesi ölkənizdə öyrəşdiyinizdən fərqlidir. Həmçinin vəzifə adları sizin çalışdığınız vəzifələrdən fərqli ola bilər. Ona görə də səfərinizi planlaşdırarkən təşəcəyacağınız yerdə tələb olunan bacarıq, iş təcrübəsi və təhsil dərəcəsini yaxşıca araşdırın. Bəzi peşələr dövlət tərəfindən tənzimlənir. Bu o deməkdir ki, həmin peşədə işləmək üçün lisenziyaya malik olmalısınız. Və bu peşələrin əksəriyyəti tibb, diş mualicəsi, hüquq, maliyyə və tikinti sahələrinə aiddir. Diplom və sertifikatlarınızı ingilis və ya fransız dilinə tərcümə elətdirin. Tənzimlənən sahədə işləmək üçün lisenziya almaq uzun vaxt çəkə bilər. Dərəcə və diplomlarınızın nə qədər test təsdiqlədərsinizsə, işə bir o qədər tez başlayа bilərsiniz. Bu müddətdə öz sahənizlə əlaqəli başqa bir iş tapa bilərsiniz. Onda keçidim ki, Kanada da əksər işlər lisenziya tələb etmir. İş tapmaq və insanlarla təmas qurmağın ən asan və sürətli yolu internet vasitəsilədir. Kanada hökumətinin iş bankı iş axtaranlar üçün əla saytdır. Onlayn iş saytları və əlaqələrin qurulmasını təmin edən internet səhifələri haqqında öyrənin. Kömək ehtiyac olarsa, yerləşmə üzrə qurumlara və ya dövlət məşğuliyyət agentliyinə müraciət edin. Bu saytların birində profil yaradın. Bir çox agentliklər iş tapmaq üçün seminarlar təşkil edir və sizə iş tapmaqda kömək olurlar. İngilis və ya fransız dilində danışmaq, yazmaq və oxumaq iş tapmaq və uğurlu olmaq üçün vacibdir. Xarici dil dərsləri daimi yaşayış icazəsi olan şəxslər üçün fürsətdir. Fransız dilli təşkilatlar fransız dilində işə qəbulma xidmətləri göstərir. Yaxşı yazılmış CV Kanada'da iş tapmaq üçün mühümdür. CV-niz müraciət etdiyiniz işlə bağlı iş təcrübənizi, bacarıq və təhsilinizi əks etdirir. Bəzi iş müraciətləri niyyət məktubu tələb edir. Bu məktub özünüzü təqdim etmək Və işə götürənə sizin bu işə nə üçün uyğun olduğunuzu nümayiş etdirmək fürsəti verir. Yerləşmə üzrə mütəxəssis sizə bu məktubu yazmaqda, onlayn nümunə axtarmaqda, iş müsahibəsinə hazırlaşmaqda kömək edə bilər. İş mühiti ilə bağlı nə qədər çox məlumatlı olarsınızsa, iş tapmaq bir o qədər asan olar. İş tapmaq üçün başqa alternativlər də var. Bir çox işlər elan olunmur. İşçilər tanıdıqları şəxslər vasitəsilə iş tapırlar. Bu səbəbdən insanlarla əlaqələrin yaradılması əhəmiyyətlidir. İşləmək istədiyiniz şirkətdə çalışan insanlarla tanış olun. Onlardan işi necə tapdıqlarını və həmin şirkətdə işləmək üçün nələri bilməli olduğunuzu soruşun. Digər şəxslərin əlaqə detallarını alın. Əlaqələr qurarkən mentorlarla da tanış ola bilərsiniz. Mentor sizin sahənizdə təcrübəyə malik, sizi istiqamətləndirəcək şəxsdir. Yerləşmə üzrə yerli mütəxəssis də bu sahədə sizə kömək edə bilər iş müsahibəsinə dəvət aldıqda müsahibəyə getməzdən əvvəl işə götürənlə bağlı yaxşıca araşdırma aparın. İnsan resursları üzrə menecerə həmin təşkilatda və vəzifədə niyə işləməyə maraqlı olduğunuzu, şirkətə verəcəyiniz əlavə dəyər və əvvəlki işlərdə uğurlarınız barədə danışın. Şirkət və müraciət etdiyiniz işlə bağlı bir neçə sual fikirləşin. Məsələn, adi bir iş günündə hansı tapşırıqları yerinə yetirəcəksiniz? Bu Kanadada normal qəbul olunur sizi tövsiyə edəcək. Bilik və bacarıqlarınız haqqında məlumatlı olan bir neçə şəxsin əlaqə məlumatlarını verməyə hazır olun. Mümkündürsə, bu referanslar Kanadadan olsun. Utancaq olmayın. Kanada da özünü təşviq etmək. Bacarıq təcrübələrinizi müsbət mənada satmağa hazır olmalısınız. Kanadalı işə götürənlər işçilərin etibarlı olmaq, başqaları ilə işləyə bilmək və yenilikləri tez qavramaq kimi sosial bacarıqlarına yüksək qiymətləndirirlər. Müsahibə zamanı bu kimi bacarıqlar barədə danışmağa hazır olun. Kanada'da iş təcrübənizin olması sizə iş tapmaqda faydalı olacaqdır. Könüllü işləyərək təcrübə qazana bilərsiniz. Bu sizə Kanada'da iş mühitbarədə öyrənmək, dil bacarıqlarınızı təkmilləşdirmək və sizə dəstək ola biləcək şəxslərlə tanış olmağa zəmin yaradacaqdır. Könüllü kimi işləyərkən Arzuladığınız işə sizi tövsiyə edə biləcək şəxsdə tanış ola bilərsiniz. İş axtarmaq zəhmətli ola bilər. İşlərinizi düzgün planlaşdırın. Yenilikləri sınaqdan keçirməkdə israrlı olun və yolunuzdan dönməyin. İcmanınıza mövcud olan resurslardan faydalanın və əlaqələr qurun. Kanada hökumətinin internet səhifəsində Kanadada iş axtarma və yaşadığınız əraziyə yaxın yerləşmə üzrə mütəxəssislə bağlı ətraflı məlumat ola bilərsiniz iş icazəsi almaq və əlinizdə olan iş icazəsinin vaxtını uzatmaq. Və Kanada'da iş tapmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Sizə bu yolda Bright North şirkətinin konsultanları köməkçi olacaqlar. Ən son imigrasiya məlumatları haqqında xəbərdar olmaq istəyirsinizsə, YouTube və Facebook səhifəmizə abunə olmağı unutmayın.